Müdafiə Nazirliyinin müavini, Baş Qərargah rəisi Nəcməddin Sadıqovun ev dustağı olması ilə bağlı yayılan xəbərlər get-gedə artmaqdadır. Bu sözləri Müasir İnkişaf Birliyinin sədri siyasi şərhçi Mübariz Göyüşlü bildirib. Onun sözlərinə görə Müdafiə Nazirliyinin lazımi açıqlama verməməsi cəmiyyətin şübhələrini və söz-söhbətləri daha da artırır. Mübariz Göyüşlü hesab edir ki, Nəcməddin Sadıqovun artıq 3 aydaki vəzifəsindən kənarlaşdırılması ilə bağlı xəbərlər həqiqət əks etdirir. Siyasi şərhçi Mübariz Göyüşlü Baş Qərargah rəisinin ötən hərbi əməliyyatlarda, hərbi proseslərdə səhvlərinin olmasının bu nəticəyə gətirdiyini güman edir. Sitatı: bundan başqa biz Sadıqovun 2-ci Qarabağ müharibəsində aktiv iştirak etmədiyini də gördük. Müharibədə daha çox milli qəhrəmanlarımızın, Hikmət Mirzəyevin, Mayıs Barxudarovun, Hikmət Həsənovun və digərlərinin əməyini, fəaliyyətini, adlarını gördük və eşitdik. Bəs General Polkovnik Nəcməddin Sadıqov hardaydı? Məncə onun səlahiyyətlərini yerinə yetirə bilməməsi üçün ev dustağlığına salıblar. Görünür, onun fəaliyyətindən orduya, müharibədəki hərbi əməliyyatlarımıza zərər gələ biləcəyindən şübhələnib, müvafiq qurumlarımız belə bir addım atıblar. Əgər belədirsə, biz yaxın zamanlarda Sadıqovun vəzifəsindən kənarlaşdırılmasını və hətta həbs edilməsini də görə bilərik. Statın sonu. Bəs sizcə Nəcməddin Sadıqov hardadır? Röya İsrafilova, Yeni Media.